Qarabağ və Bayer komandaları arasında keçiriləcək ilk oyunun biletləri satışa çıxarılıb. Bakıda Tofiq Bəhramov adına Respublika stadionunda oynanılacaq maçın biletlərinin qiyməti müvafiq olaraq 5, 10, 20, 30, 40, 100 və 150 manat təşkil edir. UEFA Avropa Liqasının 8-də 1 final mərhələsində baş tutacaq oyunun VIP C və VIP D sektorları üçün biletləri 300 manata satılır. Qarabağ Bayraq qarşı ilk oyununu martın 7-sində Bakıda, cavab maçını isə 1 həftə sonra Leverkuzendə keçirəcək.